Hər vaxtınız xeyir olsun. Mən bugün hazırladığım belə bir yubiley tortunu sizlərlə də bölüşürəm. İnanıram ki, bu videoma da baxıb yararlanacaqsınız. Tortu hazırlamaq üçün tortun biskvitlərini və kremini əvvəlcədən hazırlamışam. Tortun biskvitləri həmişə kimi 18 deyə metr olan formada hazırlamışam. Hündürlüyü 12 santimetrdir. Tortun çəkisi 2 kilodur. Biskviti südlə islatdıqdan sonra üzərinə karamelli krem əlavə edirəm. Kremə yer fıstığı qatmışam. Kremin üzərindən kəsmişli krem əlavə edirəm. Sonra isə şokoladlı biskvit. Və yenidən biskviti südlə islatdıqdan sonra krem və kəsmişli krem əlavə edirəm. Bu qayda ilə tortu yığıram. Tortu axşamdan yığmışam. Tort özünü səhərə qədər tutub. Şokoladlı biskvitin də resepti kanalımda var. Xanımlar daxil olub oradan izləyə bilərsiniz. Kəsmişli krem biraz da tortun ləzzətinə ləzzət qatır. Burada tortun kənarlarını açıram. Üzərini qanaşlayıram. Əvvəlcə nazik qanaş çəkmək lazımdır ki, xırda biskvit dişələri örtülsün. Çökək yerlər dolur və tam hamarladıqdan sonra 100 qat kremini və yaxud da şəkər xəmirini örtmək lazımdır. Hər dəfə vurğulayıram. Qanaş mənim olmazsa olmazımdır. Qanaşla işləmək çox rahatdır. Yenə də deyirəm. Qanaş ən azı tortun üzərində yarım saat 40 dəqiqə boyunca qalmalıdır ki, 100 qat kremini çəkəndə inciməyəsiz. 100 qat kremi də qaymaqlı kremdir. Əvvəlcə qaymağı soyducuya yerləşdiririk. Ən azından 2 saat boyunca soyducuda qalır. Tam soyduqdan sonra mikserlə gürxodda çalırıq. Əvvəlcə kənarlarına spatula ilə krem vururuq. Sonra isə spatula ilə hamarlayıram. Çökək qalan yerlərə, boş qalan yerlərə yenidən krem doldurub hamarlayıram. Budur, artıq tortun kənarlarını hamarladım. Üzərindəki artıq kremi yığıram. Tortu soyducuya yerləşdirib üzərinə dekorları hazırlayıram. Şəkər kağızından hazırlanmış şəklin kənarlarındakı artıq kağızı çıxardıram. Və şəkər xəmirini üzərinə yerləşdirirəm. Üç santimetre kalınlığında yayıram. Şekili şeker xəmirinin üzerine yerleştirdim. Aile şekili adi şekildir. Böyle şekilde doğrayıb yemek sözün açığı çok pis oluram. Onun için de tortların üzerine koyarken böyle şekilleri adi şekil çıxartırıram ki sonra çıxardım. Xanımlar istifadə edə bilsinlər, ramkaya salıb stolların üstünə və yaxud da masaların üstünə qoyub, baxıb, zövq alsınlar. Odur ki, insan şəklini 90% adi kağız şəkillərdən çıxartdırıram ki, doğranmasın. Yox, əgər tortun üzərinə bütöv şəkil qoyuramsa, onda şəkər kağızından hazırlatdırıram. Digər şəkilləri isə
şəkər kağızından hazırlanıb. Hazırladığım toperlər. Dekorları qoyuruq qurumağa. Belə dekorları bir neçə gün əvvəlcədən də hazırlanmaq olar. Hazırladığım şəklin kənarlarına yapışdırıram bunu. Ramka formasına salıram şəkili. Bu da dekorlar hazırdır. İndi isə keçək tortun üzərini dekorlamağa. 100 qram şokoladı mikrodalğalı sobada əritmişəm. İçərisinə 50 ml qaymaq əlavə etmişəm. Bu qayda ilə mən qaşıqla tortun üzərinə şokolad əlavə edirəm. Süzülsün. Belə edə bilmirsinizsə, şirniyyat torbasına da şokoladı doldurub bu qayda ilə axıda bilərsiniz. Hazırladığım ramkanın kənarlarına qızılı konvirin vururam. Biraz da gözəl görsənsin. Tortun üzərinə yerləşdirdim. Şəkil tam qurumadığı üçün arxa tərəfdən də suşu çubuğu yerləşdirirəm ki, şəkil daha rahat qalsın. Apararkən şəkil axıb düşməsin. Üzərinə şirniyyatlar yerləşdirirəm. Şirniyyatın əvəzinə gilə meyvə də vurmaq olar. Əlimin altında şirniyyat olduğu üçün şirniyyat mən tortun üzərinə yerləşdirdim. Biraz da gözəl görsənsin deyə. Budur, tortumuz hazırdır. İnanıram ki, siz də bu torta baxıb yararlanacaqsınız. Fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olaram. Like düyməsini basmağı unutmayın. Allaha əmanət olun xanımlar. Yeni videolarda görüşənə qədər. Hələlik.